Ukrayna-Rusiya müharibəsi ilə bağlı çox qısa danışacağım bu müharibə ilə bağlı. Zaten politoloq olmadığıma görə, nə bilim, ictimai siyasi xadim olmadığıma görə belə şeylərdə manipulyasiya eləyə bilmirəm. Yəni tutam ki, bir informasiya yayılır, başlayır o informasiyanın üzərində versiyalar səsləndirməyə, başqa bir hadisə verir, baş verir, oradan kiçik bir detal onun versiyaları, bu da yəqin bu olur. Amma yox, mən ümumilikdə genel olaraq yaxınlaşıram bu işlərə ki, nə baş verəcəkdir və əlhamdülillah baxıram ki, yanaşmalarımda da bir o qədər səhvə yol vermirəm. Bu gün Moskvanı bombaladılar dronlarla. Bir neçə vaxt bundan öncə, bir təxminən, mən biləni keçən həftə idi, Heydər Oğuzla bizim bir müsahibəmiz oldu. Orada mən bir informasiya vermişdim ki, Amerika Birləşmiş Ştatları təxminən 1 milyard dollarlıq dron sifariş verib. 1 milyard dollarlıq. 680 minə yaxın dron sifariş vermişdi ki, bunun da 386 milyonu Tayvana verilməlidir. Tayvana niyə verilir? Tayvana ona görə verilir ki, Çinlə arasında olan konfliktlər, yəni Amerika arasında olan konfliktlər Tayvana görə sakitləşsin. Yəni Amerika Birləşmiş Ştatları Tayvanın kürəyinə əlini qoymaqla Çinə demək istəyir ki, sən əgər ahtapot kimi, dəniz ulduzu kimi ayağı ora-bura uzadarsansa, yəni mənim bulunduğum yerə, mənim girdiyim yerə girərsənsə, bax sənin qulağın dibində burada rahat şəkildə səni narahat eləyərəm. Amma bu 380 milyonluq dronudur. Amerika Birləşmiş Ştatlarına 1 milyardlıq dron nəyə lazım idi? Yəni bunun, tam ki, orada 386, gedə orada 624 milyonluq dron. Necə oldu bəs onlar? Həmin dronlar, dostlar, baxmayaq ki, Amerika Birləşmiş Ştatları yüksək səviyyədə bəyanatla verməkdə özlərini bu məsələdən kənarda saxlayırlar və bugün baxıram yenə də Biden deməli administrasiyasının rəhbərlərindən biri deyir ki, generallardan biri deyir ki, biz Ukraynaya Rusiyanın dərinlikləri vurmaq üçün raket vermirik, hətta vermiş isə də əvvəllər həmin raketlərlə Rusiya ərazisini vurmağa qadağan edirik, icazə vermirik, bir mənalı şəkildə. Amma qarşı başqa tərəfdən də Zelenski uzaq mənzilli raketlərinin sınaqdan çıxarılması ilə bağlı müjdə verir Ukrayna xalqına. Yəni, əslində, dolayısıyla Zelenski hər kəsə demək istəyir ki, görürsünüz, məsələn, Amerika Birləşmiş Ştatları mənə və yaxud da Avropa ölkələri mənə uzaq mənzilli raketlər vermədi, amma mən özüm istehsal elədim və öz raketim ilə vurdum Rusiyanı. Yəni, bunu deməyə çalışır ki, burada da Rusiya, görürsünüz, Kurska girəndə ilk bəyanatı Rusiyanın nə oldu? Amerika Birləşmiş Ştatlarının muzlu əskərləri Kurskda at oynadılar. Yəni, artıq Rusiyanın ərazisində girən Ukrayna vətəndaş şeyləri, hərbçiləri yox, Amerika Birləşmiş Ştatlarının əskərləridir demək istədi. Amma onun ardınca nə baş verdi? Biden hakimiyyəti yenə dabada bəyanat verdi ki, Amerika bu müharibədə tərəf ola bilməz. Biz sadəcə olaraq Ukraynayla müttəfiqik, imkanımız dairəsində ona yardım edirik və topu atdı Almaniyanın kanslerinə. Almaniyanın kansleri nə dedi? Dedi ki, hətta Amerika Birləşmiş Ştatları bu müharibənin arxasından çəkilərsə, nə baş verəcəkdir? Almaniya sonuna qədər bu müharibəni Ukraynanın xeyrinə, lehinə qutarana qədər Ukraynanı dəstəkləyəcəkdir. Yəni, dolayısıyla Amerika öz dediklərini bəzən görsən başqalarının dili ilə, başqalarının deyəcəklərini isə öz dili ilə deməkdən çəkinmir, utanmır, nə də qızarmır. Amma altdan yavaş-yavaş Ukraynaya dəstəyini əsirgəmir, verir. Hə, nə baş verir? Bugün Moskvanın bir rayonu vuruldu. Biz də orada birinci elan elərdəki körpü uşaqlar ölüb, nə olub, amma sonradan bəlli oluyor. Bir nəfər yaşlı adam ölübdür. Amma bir neçə mənzil, deməli, zərər görübdür. İndi həmin mən istəyirəm o materialı bir balaca oxuyum. Balaca bir materialdır. Ramenskoye rayonuna dron hücumu zamanı 2 yaşayış binasında yanğın baş verib. Moskva vilayətinin qubernatoru Andrey Vorobyovun verdiyi məlumatdır bu. Onun sözlərinə görə Ukraynaya məxsus pilotsuz təyyarələrin Ramenskoye-dəki yaşayış binasına çırpılması nəticəsində 11-12-ci mərtəbələrdə evlərdə yanğın baş verib, 46 yaşlı qadın ölüb. Puallardan biri isə küçəsində, Vysokovodnaya küçəsində binaya çırpılıb. Hadisələr zamanı 3 nəfər yaralanıb. Həmçinin bildirir ki, ümumilikdə bir neçə hava hücumundan müdafiə qüvvələri Radolsk, Ramenskoye, Lyubetsk və Domodedovo və Kolomna şəhər rayonlarında 14 pilotsuz uçuş aparatı vurublar. Deyə ruslar deyir,
Əslində bu dronların vurulmasında qeyri-adi bir şey yoxdur. Dron göndərilir, səsli küylü dronlardır. Əgər Rusiyanın havadan hücum sistemləri, havadan müdafiə sistemləri yaxşı olarsa, ayıq-sayıq olarsa, gələn dronları zərərsizləşdirməkdə heç bir sıxıntı yaşamaz. Amma bu dron elə bir şeydir ki, dostlar, indi Ukrayna yeni dronlar deməli istehsal eləməyə başlayıb və hal-hazırda dövriyə buraxıb. Dronlar qalxır, yüngül dronlardır. Altında Kalaşnikov avtomatlar quraşdırılıbdır. Avtomatik olaraq göyə qalxan deməli dron Kalaşnikov avtomatından atəş açır. Həm ucuz silahdır, həm patronu ucuzdur, həm də istədikləri qədər istədiyi əskəri qıra bilərlər. Çox rahat şəkildə avtomat silahdan. Yəni bu da təbii ki Ukraynanın öz qələbəsi deyil. Bunlar hamısı Amerika Birləşmiş Ştatları da Ukrayna ilə bağlı maraqlı olan Avropa dövlətlərinin bircə səyi nəticəsində alınır. O silahlar hamısı ötürülür. Sadəcə və sadəcə hansı silahlardan ki onlar ehtiyat eləyirlər ki, sabah Rusiyanı qıcıqlandıra bilər, o silahları elan eləyirlər ki, bəs biz onları Ukraynaya verməmişik, hətta vermiş isə belə Ukrayna ondan istifadə eləmir. Amma əvəzində bir daha qeyd edirəm ki, Ukrayna ordusu ballistik raketləri, uzaq mənzilli raketləri sınaqdan keçirir və birazdan görəsiniz, artıq Moskvaya raket hücumu da olacaqdır. Və bu dronların alınma səbəbi nədir? Amerika Birləşmiş Ştatlarına bu qədər dron nəyə lazımdır? Çox təəssüflə qeyd eləmək istəyirəm ki, həmin dronlardan artıq Zəngəzur dəhlizinə də gətirilir. Həm onların ustaları, peşəkarları, hərbiçiləri, həm də dronların özləri. Eləcə də hava hücumundan müdafiə sistemi bizim sərhəddə faktiki olaraq bu günlərin yerləşdirilir. Və buna da İran tərəfi, eləcə də Rusiya tərəfi susqunluq nümayiş elətdirirlər. Qorxularından Amerika Birləşmiş Ştatlarının adını çəkmirlər. Amma Azərbaycan üzərinə yerir İran, Rusiyada Ermənistan üzərinə yerir. Ermənistanla Azərbaycanı güya bunları məcbur eləməyə çalışırlar ki, Amerikanın burada yerləşməsinə imkan verməsinlər. Əslində bu dronların bu əksəriyyəti Ukrayna üçün sifariş olunubdur. Çünki bu qədər, yəni 680 min dronun sifariş verilməsi çox ciddi şeylərdən xəbər verir, dostlar. Ola bilsin ki, bunu analitiklər, politologlar başqa yeri yoxdur, güya Amerikanın özünə lazımdır. Amma Amerika heç yerdə müharibə aparmır ki, öz vətənində, öz torpağında müharibə aparmır ki, Amerikanın özünə lazım olsun. Amerikanın zaten özünün müdafiə sistemləri var. Həm havadan hücum, havadan müdafiə sistemləri var, həm göydən, həm yerdən, həm dəniz, hər yerdən Amerikanın özünü müdafiə eləmək üçün imkanları var. Ona drona ehtiyac yoxdur ki, dronu kimin üçün alır? Dronu maraqlı olduğu tərəfləri vurmaq üçün alır. Maraqlı olduğu tərəflər kimdir? Rusiyadır. Rusiya vurulmalıdır, Suriya vurulmalıdır, İraq və digərləri vurulmalıdır ki, həmin dronlar həmin əraziyə deməli göndərilirlər. Deməli dostlar, irəliləyən aylarda nə görəcəyik? İrəliləyən aylarda inşallah Ukraynanın geniş, böyük masşıdatda hücumlarının şahidi olacaq, dron hücumlarının. Əslində Moskvaya bu günlərin deməli göndərilən bu dronlar sadəcə setkanı, yəni o havadan müdafiə sistemini yarıb keçənlərdilər. Birazdan, yəni zaten Kursk ilə şeyin arasında da elə bir ciddi bir məsafə yoxdur. Moskvanın arasında mən biləni 500 neçə kilometr məsafə varacaq. Yəni Bakıdan Qazaxa qədər olan məsafədir. Orada məsələn dronlar var ki, 1800 kilometrə qədər uça bilir. Kifayət qədər ciddi dronlardır bunlar. Və onlar da hamısı silahla, sursatla daha doğrusu təmin olunurlar, yüklənilirlər və hədəfə doğru yönləndirirlər. Əslində, Ukraynanın başlıca deməli, planı nədir? Rusiya ərazisində olan neft bazaları, silah anbarlarını, qaz borularını və digər o əsas lazım olan damarları deyək, belə deyək. Bakıcı damarları, ana damarları vurmaqdır. Ana damarları vurandan sonra, logistikasını dağıdandan sonra təbii ki, Rusiyanın müharibə aparmaq imkanları olmayacaqdır və məcburiyyətdə qalıb razılaşmaya gedəcəkdir.